Sabahınız xeyir olsun əziz tamaşaçılar. Real televiziyasının efirində redaktor verilişi öz işinə başlayır. Aparıcı mənəm Kəmalə Mustafayeva. Redaktor verilişini isə Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi Real televiziyası ilə birgə təqdim edir. Bugün biz Heydər Əliyev və Azərbaycan dili mövzusunda danışacağıq. Qonağımız isə filologiya üzrə fəlsəfə doktoru dosent Aynur Paşayevadır. Aynur xanım, salamlayıram sizi, xoş gəlmişsiniz. Xoş gördük Kəmalə xanım. Aynur xanım, Azərbaycan dilinin milli dəyər kimi qorunub saxlanılmasında, dövlət dili statusunun təsbit olunmasında ümummilli lider Heydər Əliyevin xidmətləri haqqında nə deyə bilərsiniz? Azərbaycan dilinin dövlət dili kimi qorunub saxlanmasında sözsüz ki, hər zaman böyük bir diqqət və qayğı olmuşdur. Dövlətin dil siyasəti həmişə prioritet məsələlərdən biridir. Əvvəlki dönəmlərdən başlayaq, tarixə nəzər salsaq görərik ki, hər zaman dövlətin dilə qayğısı mühüm məsələdir. Çünki dövlət tərəfindən dil qorunursa, həmin dil daha çox inkişaf edirdi. Məsələ, Azərbaycan dilinin milli dil olaraq formalaşmasından, rəsmi dil olaraq təsdiqindən söhbət gedir. Bir milləti formalaşdıran əsas amillərdən biri məhz onun dilidir. Dil mənəviyyat məsələsidir. Bu sahədə də Ulu Öndər Heydər Əliyevin çox böyük xidmətləri olmuşdur. Hətta 70-ci illərdən başlayaraq o zaman Azərbaycan SSR-nin konstitusiyasını qəbul edərkən 1978-ci ildə Heydər Əliyevin böyük səyi nəticəsində ora Azərbaycan dili Respublikanın dili olaraq daxil edilmişdir. Sonradan həmin dönəmdən başlayaraq Azərbaycan SSR-də Azərbaycan dili təbliğ olunmağa başlayırdı. Çünki o zaman universitetin 50 illik yubileyi keçirilərkən Heydər Əliyev Azərbaycan dilində nitq söyləməklə bir tarixə addım atmışdır. Və ondan sonra Azərbaycan dilində danışmaqlar, kitablar nəşr olunmağa başladı və eyni zamanda müasir Azərbaycan dili kitabı dövlət mükafatına layiq görülmüşdür. Həmin dönəmdə Nəsiminin 600 illik tədbiri keçirilmişdir. Sonrakı ikinci siyasi hakimiyyəti dönəminə nəzər salanda Heydər Əliyev sanki bu davamı olaraq Azərbaycan dilinə sevgini, qayğını artıq 1995-ci ildə Azərbaycan Respublikasının konstitusiyası qəbul olunarkən Azərbaycan dilinin rəsmi dövlət dili elan olunmasına yəni ki səy göstərdi və həmin qurultay Elmlər Akademiyasında keçirilmişdir. Orada bütün ziyalıları, bütün deyiciləri diqqətlə, təmkinlə dinləyərək sonradan belə bir qərar vermişdir ki, nəyə görə deyir Tacikistanın dili Tacik dili, Özbəkistanın dili Özbək dili, Qazaxstanın dili Qazax dili olduğu təqdirdə Azərbaycan dili dövlətinin dili Azərbaycan dili olmasın. Məhz bundan sonra Heydər Əliyevin 2001-ci ildə Azərbaycan dilində olan nəşriyyatda latın qrafikalı əlifbaya üstünlük verirdi və avqust ayının birində isə əlifba günü, Azərbaycan dili günü kimi qeyd olunurdu və ondan sonra başlayaraq Azərbaycan dilinin dövlət səviyyəsində daha çox təbliğinə başlanılmışdı. Aynur xanım, Azərbaycan dili anlayışının Heydər Əliyev tərəfindən gətirilməsi və Azərbaycan dilinin məsələ Azərbaycan dili kimi təqdim olunması bizim üçün hansı məsələlərdə yararlı oldu? Kəmal xanım, çox gözəl sualı vurğuluyorsunuz. Əslində, Azərbaycan dili termini hər zaman deyicilikdə biraz mübahisə doğrulan bir məsələ idi. Hər bir sahədə düşünürdülər ki, Azərbaycan dili termini 20-ci əsrin 30-cu illərinə məxsusdur və biz bunu qəbul etməkdə çox deyicilər, çox alimlər, ziyalılar tərəddüd edirdilər. Amma Azərbaycan dili termininin gəlməsinin tarixinə nəzər salsaq, biz bunu 13-cü əsrdə Hindüşah Naxçıvaninin Əl-Forsi lüğətində Dezəbani Azərbaycan belə bir 3 dəfə işlətdiyi bir kəlməyə, ifadəyə rast gəldik. Bu tərcümədə Azərbaycan dili deməkdir. Sonrakı dönəmlərdə biz baxır, ondan da öncəyə gedəndə hətta 11-ci əsrdə Mahmud Kəşqarinin Divan-ı Lüğəti İttürk əsərində xəritəni verərkən Oğuz ellərinin orada Adirbadagan belə bir ad verilmişdir və eyni zamanda məhz 11-ci əsrdə başqa bir mənbədə biz rastımıza gəlir ki, Xətib Təbrizinin öz müəllimi ilə danışığında Əbdullah Məhri adlı bir müəllimi ilə danışığında o özü də kör filosof şair olmuşdur və qeyd edir ki, onun Təbrizdən gələn həm yerliləri olur, müəllimdən icazə alır ki, izninizlə mən onlarla söhbət edim və o öz həm yerliləri ilə danışır. Danışıb geri qaydanda öz müəllimi soruşur ki, bəs sən hansı dildə danışdın? Və orada göstərir ki, Azərbaycan dilində danışdığını vurğuluyordu. Yəni, Azərbaycan dili termininin məhz 11-ci əsrdə artıq qarşımıza çıxması, hətta ərəb mənbələrdə Azərbaycan adının rast gəlməsi bunun xalqımızın tarixi qədər də eyni zamanda dilimizin tarixliyinə dəlalət edirdi və Heydər Əliyevin də məhz 1995-ci ildə Azərbaycan dilinin konstitusiyaya daxil edilməsində məhz o faktlar bəlkə də nəzərə alınmışdı və bugünkü günümüz üçün də dövlət dilimiz öz həqiqi həllini, öz təsdiqini tapmışdır. Aynur xanım, milli özünə qayıdış və milli dərkin formalaşmasında Heydər Əliyevin apardığı dil siyasətinin əhəmiyyətini necə qiymətləndirirsiniz?
Aslında bir milleti formalaştıran məhz onun dilidir. Millet onda formalaşır ki, ana dilində təbliğ olunur. Ana dilində bütün ədəbiyyatı, mədəniyyəti, tarixi qəbul edə bilər. Heydər Əliyevin bu siyasəti, dil siyasətində milli ideologiya məsələsinə toxunanda, ümumiyyətlə onun gənclərin qurultayında da vurğuladığı, gənclərə birinci növbədə vurğuladığı bir məsələ vardı. Birinci vətənpərvərlik məsələsiydi. Yəni o deyirdi ki, hər bir gənc vətənpərvər olmalıdır. Vətənpərvərlik tarixinə, dilinə, ədəbiyyatına, vətəninə, torpağına sahib olmaq deməkdir. Bu təkcə əskəri xidmətdə gedib vətən borcunu yerinə yetirmək deyildi. Bu gənclərə üst tutulmuş bir şuar idi. Eyni zamanda Heydər Əliyevin gənclərin qurultayında birinci növbədə vurğuladığı dil sevgisiydi və o bütün gənclərə müraciət edir ki, hər kəs öz ana dilini sevməlidir, onu təbliğ etməlidir, onu göz bəbəyi kimi qorumalıdır. Yəni biz Şekspiri ingilis dilində, tutalım ki Firdovsini fars dilində oxuyuruqsa, biz Füzulini, Nəsimini Azərbaycan dilində oxumalıyıq. Dilimizi sevməliyik, təbliğ etməliyik. Çünki bizim dilimiz o qədər gözəldir ki, həm ədəbiyyatın, həm mədəniyyətin, musiqinin dilidir. Bu baxımdan Heydər Əliyevin yəni ki, bu çıxışları sözsüz ki, biz baxırıq ki, istər gənclər arasında, istər insanlar arasında böyük sevgi, böyük bir rəğbətlə yanaşı bir marifçilik ideyasıydı. Təbliğ olunurdu, dil təbliğ olunur, dilə bir sevgi yaranırdı və hətta onun nəticəsində də biz 44 günlük müharibədə bilirsiniz ki, cənab İlham Əliyevin öz ana dilində xalqa müraciətləri, çağırışları, o xalq ifadələrini dilə gətirməsi insanlarda bir sevgi yaratmaqla yanaşı insanlarda bir döyüşkən ruh yaratmışdı, bir torpaq, vətən sevgisi yaratmışdı. Çünki hər bir xalqın sevgisi məhz dildən başlayır. Dil onu əsas rolunu təşkil edirdi. Ulu öndər Heydər Əliyev tarixə böyük siyasi lider, dövlət xadimi kimi düşməklə yanaşı, həm də görkəmli natiq kimi çıxışlarının orijinallığı ilə daim diqqət mərkəzində olurdu. Onun nitqini fərqləndirən və nitq mədəniyyəti üçün əhəmiyyət kəsb eləyən xüsusiyyətlər hansılar idi? Çox gözəl sual vurğuluyursunuz. Heydər Əliyevin siyasi fəaliyyətini iki istiqamətinə, bir dilə, dövlət dilinə qayğısı, dövlətin dil siyasəti olaraq biz danışdıq. İndi isə Heydər Əliyevin öz nitqinin təhlilindən söhbət gedir. Çox maraqlı bir sualdır. Heydər Əliyevin nitqi, mən deyərdim ki, 20-ci əsr Azərbaycan ictimai siyasi natiqliyin ən bariz simvolik nümunəsidir. Çünki Heydər Əliyevi saatlarla biz dinlədikcə, onun danışığını gördükcə, izlədikcə, heç bir təkrardan istifadə etmədən, xalq ifadələrdən, sinonimlərdən, frazoloji vahidlərdən, cümlə strukturundan düzgün ifadə etməklə yanaşı nitq texnikasını gözəl bilirdi. Çünki burada bilirsiniz necədir, nitq texnikasında natiqlik sənətinin əsas bir məharəti, bacarığı var ki, auditoriyanı əl almaq qabiliyyəti idi. Auditoriyada bir canlı ünsiyyət qurmaq idi. Heydər Əliyev bunu bacarırdı. Çünki bilirsiniz ki, natiqlik sənəti qədim Yunanıstanda, Romada başlamışdı. Hətta Seron, Aristotel, Platon kimi məşhur filosoflar özlərini natiq kimi təsdiqləmişdilər. Aristotel Ritorika əsərində yazırdı ki, natiq necə olmalıdır? Natiq adi məişət danışığından dövlət məsələlərinə qədər olan bütün söhbətlərini səmimi ampulada aparmalıdır. Bax, bu səmimiyyət natiqi xalqa sevdirir, dinləyicinə sevdirir. Heydər Əliyev də belə bir fenomen şəxsiyyəti idi. Heydər Əliyevin aramla danışmağı, səs tembrinə nəzarət etmək, eyni zamanda Heydər Əliyevin bir şəxsiyyət kimi xarizmatik görüşü var idi. Hamısı bir-birini tamamlayırdı. İti baxışı, aramla danışma, heç nədən çəkinmədən, saatlarla heç duruxmadan, çaşmadan danışmaqları, yəni ki, bütün tədqiqatçıların diqqət mərkəzindədir. Eyni zamanda Heydər Əliyevin nitqini biz müşahidə edərkən başqa bir tərəfdən də baxırıq ki, Heydər Əliyev hansı sahədə danışırdısa, o sahənin bilicisi idi. Tarixdir, mədəniyyətdir, ədəbiyyatdır. Hər bir sahədə sanki o qədər dünya görüşlü, o qədər təcrübəli idi və bu onun nitqində də sirayət edirdi. Və mən deyərdim ki, Heydər Əliyevin nitqi nə qədər gözəl, axıcı, rəngarəng, məntiqli bir örnək olsa da, Heydər Əliyevin siyasi natiqliyi eyni zamanda istedadı təcrübəsi üzrə bir məktəb idi. Məsələ, buna görə də xalqın çətin günlərində Heydər Əliyevin danışığı, nitqi xalqa böyük bir güvən hissi verirdi. Və eyni güvən hissini paralel apararaq mən 44 günlük müharibədə cənab prezident İlham Əliyevin nitqindən almağımızı xatırlamaq istəyirəm. Siz bir qədər əvvəl də qeyd elədiniz ki, İlham Əliyev 44 günlük müharibə dövründə özü birbaşa əsas bir media rolunu oynayırdı. Yəni, cəbhədə baş verənləri, düşmənlə aramızda olan bütün münasibətləri analitik şəkildə öz çıxışlarında qeyd edirdi və bunu çox gözəl peşəkarlıqla eləyirdi. İlham Əliyevin, bax elə bir qədər əvvəl danışdığınız kimi, Heydər Əliyevin natiqlik kursunu davam etdirməsi ilə bağlı danışaq. Kəmal xanım, çox gözəl vurğuladınız.
Yəni Heydər Əliyev irsinin, o siyasi irsinin davamını bəli biz cənab prezident İlham Əliyevin nitqində də görə bilirik. İlham Əliyev İngilis dilini, Rus dilini mükəmməl səviyyədə bilir. Bunu hər kəs bilir. Eyni zamanda İlham Əliyev ana dilini də gözəl bilir. Ana dilinin də keşiyində dayanır. Sözsüz ki, bu o siyasi irsin davamı idi. Və hətta o diplomatlar biz hər zaman qeyd edirik ki, 44 günlük müharibədə ana dilimizi vurğuladığımız qədər eyni zamanda diplomatiya ilə, diplomatik dildə İlham Əliyevin saatlarla həmin o jurnalistlərə cavabını da xatırlatmaq yerinə düşərdi. Amma əsas məsələ nə idi? Əsas məsələ milli ideologiyadır. Milli məsələdir ki, milli mənəviyyat məsələsi idi ki, məhz İlham Əliyev o 44 günlük müharibədə hər gün, hər kəsin sevinclə, necə deyim, həyəcanla gözlədiyi o çağırışlar, o müraciətlər, hətta bəzən həcv xarakterli müraciətlər var idi ki, müəyyən cəhətdən artıq Azərbaycan dilinin bütün incəliklərini ortaya qoyurdu. Maraqlı burasıdır ki, kənar dövlətlərlə yanaşı həm də Azərbaycanın ən sadə vətəndaşına onun dilində müraciət etməyi bacarır. Bəli, əsas odur ki, ümumiyyətlə, xalqa sevgi məhz elə onun dilindən başlayır. O sevgidən başlayır. Nə qədər sadə danışırsansa, nə qədər xalqın yanındasansa, nə qədər o sevgini, səmiyyəti verə bilirsənsə, xalqın hər bir nümayəndəsi, uşağından tutmuş böyüyünə qədər hər kəs səni sevəcəkdir. Bu natiqlik sənətində, bu nitqdə ən başlıca amillərdən biridir. Biz çıxışlarımızda, adətən redaktor verilişində olan müsahibələrimizdə də xüsusən qeyd edirik ki, Azərbaycan dilinin daşıyıcısı olduğunun fərqində olmaq lazımdır. Məhz cənab prezident İlham Əliyevin özü bu məsələdə xüsusi bir nümunədir. Azərbaycan dilinin layiqli daşıyıcısı olaraq. Amma həmçinin İlham Əliyevin Azərbaycan dilinə daşıyıcıdan da əlavə bir rəhbər olaraq münasibətindən danışmağınızı istəyirəm. Çünki siz qeyd elədiniz ki, Heydər Əliyev öz dövründə digər sahələrlə yanaşı Azərbaycan dilinin inkişafında da böyük addımlar atdı. Amma bu kursun davamı var və bugün də Azərbaycan dili üçün müxtəlif böyük işlər görülür. İstərdim bu barədə danışaq. Bəli, haqlı yanaşmadır. Əslində Heydər Əliyev siyasi kursunun dil siyasəti, dövlətin dil siyasəti məqsədində bəli, cənab İlham Əliyevin də çox böyük yəni ki, sərəncamları, fərmanları, misilsiz xidməti var. 2003-cü ildən başlayaraq indiki dönəmimizə qədər bəlkə deyərdik ki, o sərəncamların, fərmanların sayı həddindən artıq çox olduğuna görə biz bir-bir hamısını sadalaya bilmirik. Əslində ilk addım olaraq birinci növbədə 2004-cü ildə latın qrafikası əlifba ilə kütləvi nəşrlərə başlanması idi. Kütləvi nəşrlərdən sonra eyni zamanda dövlət proqramının tərtib olunması idi 2012-ci ildə. 2018-ci ildə Azərbaycan dilinin saflığının qorunması ilə bağlı verdiyi sərəncamlar, fərmanlar bugün görürük ki, hər zaman olduğu kimi dövlətin bir nömrəli prioritet məsələlərdən biri Azərbaycan dilini qorumaq idi. Çünki biz elə bir məkanda yaşayırıq ki, elə bir dönəmdə yaşayırıq ki, dillər bir-birlərinə, xarici dillər bir-birlərinə çox təsir edir. Bunu biz tarixən də görmüşük. Yəni Azərbaycan dili ərəb dilinin, fars dilinin, rus dilinin təsiri altında müəyyən cəhətdən ərimələr olsa da, müəyyən alınmalar olsa da, amma canlı xalq dili təbii olduğuna görə bu keçmiş keçdən həmişə bizim dilimiz üzü ağ çıxıb. Bugün də biz fəxrlə deyirik ki, biz Azərbaycan dilinin daşıyıcısıyıq. Çünki bizim ana dilimiz daim öz-özünə bulaq kimi qaynayıb gəlibdir. Və bunun amma başqa bir tərəf var. Dövlət hər zaman dili qorumalıdır. Dövlət dili qoruduğu təqdirdə o bizim istər kütləvi informasiya vasitələri olsun, reklam agentlikləri olsun, bəzi məqamlar var ki, orada artıq rəsmi dilə ehtiyac yaranır. Ədəbi dilin normalarına ehtiyac yaranır. Məhz bundan irəli gələrək cənab İlham Əliyevin sərəncamları, fərmanları bu baxımdan çox əhəmiyyətlidir. Eyni zamanda dil komissiyası yanında monitorik dil mərkəzinin yaradılması çox ciddi bir addımlardan biridir. Qeyd edərdim ki, bax bugün monitorik mərkəzin apardığı işlər, onların hesabatları bütün ictimaiyyətə bəllidir. Və hətta deyərdim ki, ondan sonra Azərbaycan dilinin saflığının qorunması üzərində çox ciddi addımlar aparılıb. Çünki kütləvi informasiya vasitələrinin dilini yox saytların, mahnıların, hətta gələcəkdə bizim arzu elədiyimiz dərsliklərin, tərcümə ədəbiyyatının dilinin yoxlanması, Azərbaycan dilinin ədəbi dil normalarının ora tətbiq edilməsi ən başlıca amillərdən biridir. Aynur xanım, mən təşəkkür edirəm sizə. Çox sağ olun ətraflı müsahibə üçün. Və tamaşaçılar üçün qeyd eləmək istəyirəm ki, bugün biz Heydər Əliyev və Azərbaycan dili mövzusunda danışdıq. Qonağım isə filologiya üzrə fəlsəfə doktoru dosent Aynur Paşayeva idi. Redaktor verilişi bu həftəlik öz işini yekunlaşdırır. Redaktor verilişini Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi Real Televiziyası ilə birgə təqdim eləyir. Sizlə aparıcı isə mən idim Kəmalə Mustafayeva. Hələlik.